1969-cu ilin iyulun 14-də ümummilli lider Heydər Əliyevin Azərbaycana ilk dəfə rəhbər seçildiyi zaman ölkədə digər sahələr kimi kənd təsərrüfatı da geridə qalmışdı. Lakin ulu öndər Heydər Əliyev rəhbər seçildikdən sonra qısa zaman kəsində bütün sahələrdə, o cümlədən kənd təsərrüfatında da irəliləyişlər baş verdi. Ümummilli liderin üzüm, pambıq, heyvandarlıq və digər sahələrdə çalışan fermerlərlə görüşərək onlara öz tövsiyələrini verməsi, xüsusi diqqətə ayırması bu sahələrin yenidən canlanmasına səbəb oldu. Hər görüşündə kənd təsərrüfatı sahəsində çalışanların vəziyyəti ilə maraqlanması isə onlarda böyük ruh yüksəkliyi yaradırdı. Özü Sabirabada gəlib, sahələri gəzəndə vəziyyəti pis gördüyünə görə həmən bir qadanı əvəzinə mənə bir qədər seçdirdi, özü məcburi. O işləyən, bu işləyən, hələ də işləyirəm, indi də işləyirəm. 14 dəfə Sabirabada gəlib, 14-ün 14-ündə də mənim tarla düşərgəmdə olub, pambıqçılarla görüşüb, pambıqçıların vəziyyətini öyrənib. Bir neçə dəfə bizim rayonda səfərdə oldu. Səfərdə onda mən pambıqçı idim. İlk dəfə mənlə görüşdü və öz tövsiyələrini verdi. Böyükdən kiçik hamının qayğısına qalırdı, hamıya hal-əhval tuturdu. Mənə etimad göstərib. Birinci dəfə 1973-cü ildə Qırmızı Əmək Bayrağı ordeni ilə, 1976-cı ildə Lenin ordeni ilə, 1981-ci ildə pambıq ustasını alaraq əyalatçı pambıqçı medalı ilə təqdim etdi. Şəxsən özü mənə Qazim 4 markalı mini avtomobilini hədiyə olaraq bəxş etdi. Ümummilli lider Heydər Əliyev rəhbərliyi dövründə bütün sahələrlə yanaşı rayonlarda lazım olan infrastrukturun yaradılması üçün də əvəzsiz xidmətlər göstərib. Bizim rayon üçün bax, o mədəniyyət evini tikdirdi, sonra Surra körpüsünü saldırdı, sonrasına xəstəxana tikdirdi, sonrasına kətlərdə məktəblər saldırdı, böyük məktəblər tikildi. Ya bizim Qaratəpə Pakrovka kəndində mənim xahişimlə, demək, onun göstərişi ilə 3 mərtəbəli böyük məktəb tikildi. Ümumili lider Heydər Əliyev hakimiyyətə gələndən sonra deməli ölkədə çoxlu dəyişikliklər oldu. Ölkədə bolluq yarandı, firavanlıq yaratdı, aclığı aradan götürdü. Neçə-neçə gənclərin ali məktəb qurtarmasına nail oldu, mütəxəssislər oldu. Şəxsən mən özüm ali təhsil almağıma onun özünün çox böyük rolu olubdur. Bugün Azərbaycanın bütün sahələrdə əldə etdiyi uğurlar, məhz ümummilli lider Heydər Əliyevin 50 il öncədən təməlini qoyduğu düzgün siyasətin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilməsinin nəticəsidir. Firqət Əhmədov, Samir Cəbiyev, Mirislam Əhmədoğlu, Heydər Məmmədov, ATV Xəbər.